Cəmin Məmmədli bu ilin iyul ayında texniki universiteti bitirib həqiqi hərbi xidmətə yollanır. Öncə Ağcabədidə, daha sonra Füzulidə ən saylı hərbi hissədə xidmət edir. Vətən müharibəsi başlayandan gənc əskər pulemyotçu kimi Füzuli istiqamətində ağır döyüşlərdə iştirak edir. Füzulinin azad edilməsinə 2 gün qalmış Cəmil şəhidlik zirvəsinə ucalır. O həmişə bizimlə danışırdı, deyirdi məndə Mübariz İbrahimovun silahından da ana, fəxirlə deyirdi. Ayın 17-sində Füzuli alınanda dedim can balam. Burada sənin də rolun var idi, çünki 2 gün qabaq Cəmil şəhid olmuşdu. Ailəsi onunla sonuncu dəfə oktyabrın 11-i danışır. Valideynlərini narahat etməmək üçün qaynar nöqtədə olmadığını deyən Cəmildən 4 gün sonra yenidən zəng gəlir. Bu dəfə danışan özü yox, komandiri olur və ailəsinə onun şəhid olduğu xəbərini verir. Səsi çox uzaqdan gəlirdi, çox da sakit, yavaş-yavaş danışırdı, çox yavaş-yavaş. Dedim, ata, səsim nəysə yaxşı gəlmir, nəysə olub. Dedi, yox, ana, narahat olma, burada sit zəifdir. Dedim, mən səndən gözləyirəm qələbə xəbərini, Cəmil. O günə qurban demişdim ki, Cəmil mənə qələbə xəbərini deyəcək. Bəli, cəbhədən gözlənilən o qələbə xəbəri gəldi. Amma təbii ki, Cəmil kimi yüzlərlə qəhrəmanın canı qanı bahasına.